İstəyirsiniz biləsiniz kim həsəd aparır? Yəni belə zahirdən baxmaqla hər kəs özünü hər cür apara bilər. Zahirdən insana qiymət verilmir. Allah Taala heç kəsin zahirinə baxmır. Qəlblərə baxır. Lakin əməlləri nəticəsində, hərəkətləri nəticəsində bilmək olur ki, bu adamın qəlbində o xəstəlik var ya yox. Bunlardan bəzilərini alimlər qeyd edib. Birincisi, o xəstəliklərdən birincisi, öz məsləkdaşının, öz əqidə yoldaşının xətasına sevinmək. Sevinən kimi hər yerə car çəkmək ki, ay aman, bu xəstə xəta elədi. İkincisi, onun hər hansı bir məclisdə iştirak etməməsinə sevinmək. Bu sevinci də əvvəlcədən özü düzüb qoşur. Ki, o məclisə gəlməsin, sonra da buna sevinsin. Üçüncüsü, onun tənə edilməsinə sevinmək və bununla da rahatlıq tapmaq. Tənə vuranlara da hətta dəstək vermək. Dördüncüsü, onun haqqında soruşulduqda onu məzəmmətlə xatırlatmaq. O kimdir? Heç onu tanımırıq. Belə bir adam tanımırıq. Beşincisi, ona hər hansı məsələyə görə müraciət etdikdə qəlbində sıxıntı keçirmək. Niyə ondan soruşmalıdırlar? Niyə ona qulaq asmalıdırlar? Mənə yox. Altıncısı, onun elminin az və dediyinin faydasız olmasını iddia etmək. İddia edir ki, paxıllıq etdiyi, həsəd etdiyi adam heç nə bilmir. Səhv yoldadır. Heyb yox. Qiymət verən sən deyilsin, Allahdır. Yedincisi, onun səhv etməsinə çalışmaq və verdiyi cavabları tənqid etmək. Hər bir sözünə nəzarət etmək ki, harada bu bir xəta buraxacaq. Ondan yapışım, onu şişirdim. Və nəhayət 8-cisi, onun xeyirxah işlərindən danışmamaq. O qadınlar ki, 100 dənə yaxşılıq edirsən ona, onu heç yadına salmır. Bir dənə səndən bir pislik görən kimi deyir, sən mənə heç nə deməmsən, sən mənə nə etmirsən ki? Mən səndən bu vaxta qədər bir yaxşılıq görməmişəm. Bunlar da o qadınlara bənzəyir. Böyük yaxşılığın qarşısında balaca xətalar gözlərinə girir. Bunu xüsusi ilə qeyd edirlər. Bu əlamətlərin hər hansı kimdəsə olsa, bilsin ki, onun qəlbində xəstəlik var və bunu müalicə etmək lazımdır. Müalicə üsullarını da deyirəm. Gedib dərman axtarmaq, kitabları oxumağa ehtiyac yoxdur. Bunu da alimlər bildirib ki, hansı üsullarla özünü müalicə edəsən. Birincisi, məsləkdaşının xeyir bərəkətə nail olması və tutduğu doğru yoldan dönməməsi üçün, o yolda sabit olması üçün dua etmək. Allahım, onu bu yolda sabit et, o da bizim sələf qardaşlarımızdandır. İkincisi, onu sevməyə çalışmaq. Çalış sevəsən və ondan özü və ailəsi barəsində hal-əhval tutasan. Üçüncüsü, onu ziyarət etmək və onun xeyirxah işlərindən danışmaq. Dördüncüsü, ona tənə edilməsinə razı olmamaq. Yanında sənin müsəlman qardaşını tənə edirlər. Gözü yumursan və onun haqqında qeybət etməyi qadağan etmək. Xüsusən də el məhli barəsində. Əhməd bin Həmbəl rahimahullah ayədən görün nə nəticə çıxarır. Allah Taala ayədə deyir, qeybət etməyin. Sizlərdən biri istəyərmi öz qardaşının ölü ətini yesin? Ölmüş bir əti yedikdə insan xəstələnə də bilər, zəhərlənib ölə də bilər. Əhməd bin Həmbəl rahmetullah deyir ki, alimlərin əti zəhərlidir. Onu iyiləyən xəstələnər, yeyən zəhərlənib ölər. Qeybət məclisində oturub danışmasan da qulaq assan xəstələnəcəksən, onlar kimi xəstə olacaqsan, başlasan qeybət etməyə məhv olacaqsan. Beşincisi, onu özündən üstün hesab etmək. Əhməd bin Həmbəl rahimahullah
Şafiini her bir şey özünden üstün hesab edirdi. Lakin Ahmet rahimahullah da özüne göre büyük alimdir. İmam-ı Ehl-i Sünne vel Cema'a sayılır. Subhanallah. İmam-ı Ehl-i Sünne vel Cema'a. Ehl-i Sünne vel Cema'nın imamı. Ve nihayet sonuncu onunla məsləhətləşmək, yani həmin o dindar kardeşinle, savadlı kardeşinle məsləhətləşmək ve ondan öğüt nəsiyyət istemek. Elbette ki Allah Teala istediği adama yaxşı məsləhət seçir, yanına yaxşı vəzir təyin edir, yani köməkçi. Yadına düşmədikdə onun yadına salır. Çaşanda, azanda onu düz yola gətirir. İstəmədiyi adamın ətrafına isə pis vəzir təyin edir, pis köməkçilər təyin edir. Yadına düşməyəndə isə yadına salmır. Və yaxşı iş görmək istədikdə onun qarşısını alır. Qoymur ona o yaxşılığı etsin. Və sonda Peyğəmbər sallallahu aleyhi və səlləmin elədiyi bir duanı hamımız üçün eləmək istəyirəm. Rasulullah sallallahu aleyhi və səlləm dua edir, deyərdi. Allahümme bi ilmikel gaybe ve kudretike alel halki ehyina ma alimtel hayata hayran lana ve tevaffena iza alimtel vefata hayran lana. Allahümme inna nes'aluke خشيتك في الغيب والشهادة ونسألك كلمة الحق في الرضا والغضب ونسألك القصد في الغنى والفقر ونسألك نعيما لا ينفد ونسألك قرة عين لا تنقطع ونسألك الرضا بعد القضاء ونسألك برد العيش بعد الموت ونسألك لذة النظر إلى وجهك والشوق إلى لقائك في غير الضراء مضرة ولا فتنة مضلة اللهم زيننا بزينة الإيمان واجعلنا هداة مهتدين. Axırına diqqətlə fikir verərsiniz. Allahım, qeybi bilməyinlə və yaratma qudrətinlə yaşamağın bizim üçün xeyirli olduğunu, yaşamağımızın bizim üçün xeyirli olduğunu bildiyin qədər bizi yaşat. Nə qədər bizim üçün yaşamaq xeyirlidirsə, bizi yaşat. Ölümün bizim üçün daha xeyirli olduğunu bildikdə isə bizi öldür. Allahım, gizlində də, aşkarda da səndən layiqincə qorxmayı diləyirik. Səndən razılıq və qəzəb anında haqq söz söyləməyimizi diləyirik. Zənginlikdə də, kasıblıqda da səndən mütədillik, yəni orta mövqeylik diləyirik. Səndən tükənməz nimət, vardı kəsilməyən bir göz aydınlığı, sevinç diləyirik. Səndən başımıza gələn qəzadan sonra ondan razı qalmağımızı və ölümdən sonra olan gözəl həyatı diləyirik. Sənin üzünə baxmağın ləzzətini zərər verən xəstəliyə və azğınlığa aparan fitnəyə uğramadıqca səninlə qarşılaşmaq həsrətini səndən diləyirik. Allahım, bizi imanın gözəlliyi ilə gözəlləşdir və bizi doğru yolda olanlara başçılar təyin et. Doğru yolda olanlara başçı olmaq heç də qəbahət deyil. Biz daim Allah'a dua edib deyirik, Rabbana heblana min azvacina ve zürriyetine kurrata ayun ve cealna lil muttaqina imama. Allah'ım, bize zövcələrimizdən, övladlarımızdan gözümüzün ağ arası olan, göz bəbəyimiz olan o övladlarımızdan əməli salihlərini bizə nəsib et və bizi Allahdan qorxanlara imam başçı təyin et. Allah da bizi o imamlar səviyyəsinə gətirib çatdırsın, alimlərdən etsin və bu dini doğru düzgün başa düşüb ona əməl edənlərdən etsin. Subhanakallahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə əstəğfiruka və ətubu ilayk.